Hər kəsə salam. Ən son xəbərləri izləmək üçün kanala abunə olmağı və bildirişləri aktiv etmək üçün zilə basmağı unutmayın. Xəbərlərdən hamı xəbərdar olsun. Ermənistanın siyasi icmalçısı Qalust Qriqoria. Ermənistanın pul vahidinin də Azərbaycan manatı olacağını hazırlaşmalıyıb. Artıq Bakının İrəvana qarşı çox güclü bir təzyiq mexanizmi ortaya çıxdı. Bu təsadüfən edilib. Heç də yox. Bu rəsmi Bakının aydın və müdrik siyasəti fonunda baş verdi. Axaraza istinadən xəbər verilir ki, bu barədə Ermənistanın siyasi icmalçısı Qalust Qriqoryan. Ermənistana qaz nəqlinin Azərbaycan ərazisi vasitəsilə həyata keçiriləcəyi barədə məlumatı şərh edərkən bildirib. Onun sözlərinə görə hadisələrin bu cür dönüşünü cəmi yarım il əvvəl heç kəs təsəvvür edə bilməzdi. Kremli göstərir ki, istənilən an Ermənistan üçün qazın qiymətini qaldırmaqla ölkə iqtisadiyyatını məhv edə bilər. Və yaxud bu Ermənistan rəhbərliyini Bakı və Moskvanın qərarlarına tabi olmağa məcbur etmək üçün siyasi vasitə kimi istifadə edilə bilər. Bizim ilk dəfədir ki, heç bir çıxış yolumuz yoxdur. Çünki Qazprom Ermənistan üçün yeganə qaz təchizatçısıdır. Qriqoryan vurğulayıb ki, biz bu vəziyyətlə barışmalıyıq və nəticədə Ermənistanın pul vahidinin də Azərbaycan manatı olacağını hazırlaşmalıyıq. Rusiya Prezidenti Vladimir Putin Amerikalı həmkarı Joe Bidenin onun ünvanını işlətdiyi sərt ifadələrə cavab verib. TASS xəbər verir ki, o ABŞ liderinə can sağlığı diləyib. Mən ona deyərdim, sağlam ol. Ona can sağlığı diləyirəm, bunu ironiyasız, zarafatsız deyirəm. Rusiya dövlət başçısı ABŞ-da çox sayda dürüst və layiqli insanın olduğunu Rusiya Federasiyasının onlara etibar etdiyini bildirib. Putin qeyd edib ki, ABŞ rəhbərliyi Rusiya Federasiyası ilə münasibətləri yalnız Vaşinqtonun şərtləri ilə sadiqdir. Rusiya isə yalnız özü üçün əlverişli şərtlərlə işləyəcək. Uşaq vaxtı həyatda bir-birimizlə mübahisə etdiyimiz zaman deyirdi ki, başqasını necə adlandırsan, özün də eləsən. Bu da təsadüfü deyil. Bu sadəcə bir uşaq söyləməsi və zarafatı deyil. Mənası çox dərindir. Biz həmişə özümüzə xas xüsusiyyətləri başqa bir insanda görürük və onun da özümüz kimi olduğunu hesab edirik, deyə Putin əlavə edib. Xatırladaq ki, Biden ABC telekanalına müsahibəsində Rusiya rəhbərliyinin ABŞ-dakı seçkilərə müdaxilə cəhdinə görə cavab verməli olduğunu deyib. O, Putinin qatil olub-olmadığına dair suala müsbət cavab verib. Döyüş meydanından qaçan erməni komandir həbs olundu. İkinci Qarabağ müharibəsi zamanı Qondarma Dağlıq Qarabağ Müdafiə Ordusunun batalyon komandirlərindən birinin döyüş meydanından qaçdığı nəticədə çox sayda erməni hərbçinin öldüyü, əsir götürüldüyü və yaralandığı müəyyən olunub. Son xəbər azı istinadən xəbər verir ki, bu barədə Ermənistanın İstintaq Komitəsi məlumat yayıb. Faktla bağlı cinayət işinin başlanıldığı bildirilib. Cinayət işinin materiallarına görə komandir Vaganyan döyüş əməliyyatları zamanı öz vəzifələrini yerinə yetirməyib. Rəhbərliyin əmrlərinə tabi olmaqdan imtina edib. Döyüş meydanını icazəsiz tərk edib və nəticədə taborun şəxsi heyəti itki verib. Əldə edilən dəlillərə əsasən Vaganyan ittiham edilərək həbs olunub. İlkin istintaq davam edir. Bugün Nazirlər Kabineti yanında operativ qərargahın brifingi keçiriləcək. Open azı istinadən xəbər verir ki, briefing saat 16:00-a təyin edilib. Xatırladaq ki, dünə Milli Hematologiya və Transfuziologiya Mərkəzi Azərbaycanda 3 nəfərdə koronavirusun Britaniya ştamının aşkarlandığını açıqlayıb. Bugünkü briefingdə sabahdan başlayacaq tətil günləri ilə bağlı qərarın veriləcəyi gözlənilir. Rusiyanın Ulyanovsk vilayətində sarı qar yağıb. Unikal Orge istinadən xəbər verir ki, bu barədə vilayətin Səhiyyə Nazirliyi bildirib. İlkin ehtimallara əsasən qarın sarı rəngli olması Çində baş vermiş qum qasırğaları ilə əlaqədar olub. Bu cür qarın hər hansı bir zərəri olmadığı bildirilib. Qeyd edək ki, son günlərdən Çinin ondan çox regionunda qum qasırğaları baş verib. Təbiət hadisəsi 470 min kvadrat kilometr sahəni əhatə edib. Aktyor Fərdə Xudaverdiyev qəflətən vəfat etmiş həmkarı Ramiz Hüseynzadə barədə yazıb. Fərdə Xudaverdiyev dostuyla axırıncı dəfə 9 gün öncə görüşdüyünü bildirib. Allah sənə rəhmət eləsin, Ramiz qardaşım, illərin dostu. Yaxşı ki, 9 gün bundan öncə arzusunda olduğum məkanın açılışına gəldim və son dəfə görüşdük. Məkanın cənnət olsun. Ömür çox qısadır, dostlar. Ölüm isə yaşa baxmır. Çalışaq, mehriban olaq. Qeyd edək ki, Ramiz Hüseynzadə beyinə qan sızması nəticəsində 42 yaşında qəflətən dünyasını dəyişib. Əfv sərəncamının icrasına başlanılıb. Prezident İlham Əliyevin martın 18-də imzaladığı məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncam ümumilikdə 625 nəfərə şamil olunub. Sərəncama əsasən azadlıqdan məhrum etmə cəzasına məhkum olunmuş 475 nəfər cəzasının çəkilməmiş hissəsindən azad edilib. Azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş 98 nəfərin cəzasının çəkilməmiş hissəsi yarıya dək azaldılıb.
Ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş 3 nəfərin cəzası 25 il müddəti azadlıqdan məhrum etmə cəzası ilə əvəzlənib. Eyni zamanda azadlıqdan məhrum etmə cəzasına şərti olaraq məhkum edilmiş 2 nəfər cəzadan azad edilib. Azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş və cəzasının çəkilməsi təxirə salınmış 3 nəfər cəzadan azad olunub. Azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilmiş 9 nəfər islah işləri cəzasına məhkum olunmuş 12 nəfər cəzanın çəkilməmiş hissəsindən. Cərimə cəzasına məhkum olunan 23 nəfər isə cəzadan azad edilib. Sərəncam 8 xarici ölkədən 24 şəxsə də şamil olunub. Azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş 22 xarici vətəndaş cəzanın çəkilməmiş hissəsindən azad edilib. Bir xarici ölkə vətəndaşının isə azadlıqdan məhrum etmə cəzasının çəkilməmiş hissəsi yarıyadək azaldılıb. Bugündən Azərbaycanla Gürcüstan arasında birbaşa uçuşlar bərpa edilir. Sfera azı istinadən xəbər verir ki, bugündən etibarən Azərbaycanın Buta Airways aşağı büdcəli aviyaşirkəti Gürcüstan paytaxtına və əks istiqamətdə xüsusi reyslər həyata keçirməyə başlayacaq. Uçuş cədvəlinə əsasən pandemiya dövründə Bakı-Tbilisi-Bakı istiqaməti üzrə aviadaşıyıcının ilk uçuşu bugün yerinə yetiriləcək. Qeyd olunan marşrut üzrə uçuşların həftədə 3 dəfə, çərşənbə axşamı, cümə və bazar günləri həyata keçirilməsi planlaşdırılıb. Mövcud epidemioloji məhdudiyyətlər şəraitində uçuş icazəsi olan sərnişinlər kateqoriyası daşınmaya qəbul olunacaq. Hər iki istiqamət üzrə reyslərin sərnişinləri COVID-19 testinin nəticəsinin uçuşdan əvvəl 48 saat ərzində etibarlı olduğundan əmin olmalıdırlar. Koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədilə bütün səviyyələrdə hərəkətin məhdudlaşdırılması və sosial təcridin gücləndirilməsi tədbirləri davam etdirilir. Unikal.org saytının əldə etdiyi məlumata görə bu məqsədlə martın 20-sində saat 00:00-dan etibarən xüsusi təyinatlı o cümlədən təcili tibbi yardım, qəza bərpa xilas edici habeli yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla Respublikanın şəhər və rayonlarında qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı-Sumqayıt şəhərlərinə və Abşeron rayonuna buraxılması martın 29-una dək dayandırılıb. Bakı-Sumqayıt şəhərlərində və Abşeron rayonunda qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı şəhərinə sərbəst giriş-çıxışına icazə verilir. Sumqayıt və Abşeron istisna olmaqla ölkənin bütün şəhər və rayonlarından qatar vasitəsilə Bakı-Sumqayıt şəhərləri və Abşeron rayonuna sərnişin daşınması dayandırılır. Ölkə ərazisindəki hava limanlarından Bakıya sərnişin daşınmasına fasilə verilir. Ticarət əlaqələrinin saxlanması, ərzaq və başqa gündəlik tələbat mallarına ehtiyacı təmin etmək məqsədi ilə bütün nəqliyyat vasitələri ilə yük daşımaları sərbəstdir. Xüsusi buraxılış rejimi qaydalarını pozan şəxslər haqqında hüquqi məsuliyyət tədbirləri tətbiq olunacaq. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər.